başka ağlaydı. Sen ne ağladın işte? Allah tuttum sen. Sen ne için ağla tuttun? Sen demişsin bilmiyorum. Ben de bilmiyorum. Böyle niye diyorsun? Yakama diyorsun. Yakşını ses diyende. Yakşılar da yakşını istiyor. Arkadaş ben dediğimi bilmem de bilmiyorum ne diyeceğim. He? Hele ağladı bombadı. Ben bilmem ne diyeceğim. Bir daha da saklamayın. Buna söz ver diyor kardeşim. Kum be diyor. Gel bu Bir daha özür istəyirəm, başınıza dönərəm. Yəni qardaşlar, qadozalaram, meyxanaçılar başda olmaqla hamımız bizim qonağımızsınız. Sizin ehtiraz elədiyiniz şeyləri biz də bilirik, biz də tuturuq. Amma meyxana şanssız gün olmur. Meyxananın gözəlliyi ordadır ki, təkrarı ilə, girməyən sözü ilə bu bir yerdə meyxanadır. İki kəlmə söz soruşursan kimdənsə, o fikirləşir deyir. Elmur, bir dəqiqə, özür istəyirəm. Burada hamımız dostu, qardaşıq, gəlmişik. Gəlmişik kişinin balalarının məclisini şənləndirməyə. Meyxana tarixində bir dənə mənə təkrar eləməyən şairi göstərim, mən dediyim ki, Allah. Ay qardaş, burada təkrar məkrar söhbətidir. Bu təzə bədiyə meyxana yaratmaq istəyirlər. O da birincisi alınmadı, ikincisi də alınmayız inşallah. Ay sən başıma dönüm. Mən 20 ildir meyxana deyirəm, sən başıma dönüm. Mən bədiyə demirəm. Bu bir üçün. Ay sən o rüfət qışqıranların halı niyə bu gün yoxdur? Ehtiyac yoxdur rüfət qışqırmağa. Sən kimi yığıb gətirdin avtobusla? Mən yığıb gətirmişəm. Yığıb gətirən də zatına lənət olsun. Hə. Əziz qardaşlar, mən bura gəlmişəm meyxana deməyə. Hansı qardaşlar da eşidib meyxana var, gəliblər, təkrar tuturlar, xiridarlar, haqları var, tutsunlar, məndən də tutsunlar, səhvdirsəm tutsunlar. Bir söz demirəm. Qaldı ki, bədiyə söhbəti, meyxana söhbəti, mən meyxana deyənəm. Ömrümü qoymuşam meyxanaya, canımı qoymuşam meyxanaya, belə şeylər üçün qoymamışam. Hamı qardaşlardır burada meyxana deyir, mənim heç kimdən nə şəxsi qərəzliyim var, nə prinsipim var. Allah hamısının canı salamat eləsin. Allah kimə nə verir onu deyir. Şairlərin meyxanadan, sözdən başqa heç nəyi yoxdur. Kimə də sözü nə verirsə Allah verir. Bu boyda təkəbbür zad lazımdır, qunanan olsun lazımdır. Həvəsdən sağır usta adamı. Allah. Qardaşlar, bir dənə sakitə şey başlayalım. Nə? Tozu için gəsinir. İçi mən qarışıq, cəmaat qarışıq, hamımız vüqar deyirik. Aydın öldü, hamımız aydın deyirik. Məşəd baba öldü, hamımız Məşəd. Hə, bu kişi, adama bu kişi. 25 ildir meyxana deyir. Mənə deyirlər ki, sən Rəşada yaltaqlıq eysən. Kim ki böyüyünü ölmət eləmir ha? O elə böyüksüzdür, başa düşdün. 25 ildir bu kişi meyxana deyir. 25 ildir bu kişi meyxana deyir. Bu kişi təkrar edirsə, bunu öpüm qucaqlamaq lazımdır. Bu aydınla meyxana deyib, Məşəd baba ilə deyib, Kərimlə deyib. Bir də aramızda böyük var. Əgər onun hörmətini saxlaya bilmiriksə, tərgizə edəmiz zibirlik. Balali. Balali, Allah ona güzül ömür versin. Gözlüyürük ki, həyatdan köçsün, deyə Rəşaddan yox idi. Biz hamımız, abi, xeyriyə danış. Onun ağına mənim kimi qardaşım var, ölməyəcək. Mən birinci dedim, Allah güzül ömür versin.